21-dən əcnəbilərin və vətəndaşlığı olmayan şəxslərin ölkəmizdə olduğu yer üzrə qeydiyyata alınması Dövlət Miqrasiya Xidmətinin regional miqrasiya idarələri ilə paralel olaraq Bakı və Sumqayıt şəhərləri ilə yanaşı artıq ölkədə fəaliyyət göstərən bütün asan xidmət mərkəzlərində həyata keçiriləcək. Bununla bağlı Dövlət Miqrasiya Xidməti ilə Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi arasında anlaşma memorandumu da imzalanıb. Memoranduma əsasən Dövlət Miqrasiya Xidməti ölkədə 10 gündən artıq müvəqqəti qalmaq istəyən əcnəbilərin və ya vətəndaşlığı olmayan şəxs olduğu yer üzrə qeydiyyata alınmasını təmin edəcək. Məqsəd isə olduğu yer üzrə qeydiyyat prosesində şəffaflığın, mümkün növbələrin qarşısının alınması və şəxslərin müraciət imkanlarının genişləndirilməsidir. Dövlət